نستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا أما بعد فأوصيكم ونفسي بتقوى الله وهي وصية الله للأولين والآخرين ولقد وصينا الذين أوتوا الكتاب من قبلكم وإياكم أن اتقوا الله أم بنزي نفسما سورة سيسا الله تنقو خماعة تيوسي درام چونك بو الله تعالى'nın هم بزا هم بزدن أول كمتر ايتي بر تيوسيسي دي ونجل الله تعالى öz kelamında buyurur ki biz sizden evvelki ehli kitaba tövsiye ettiğimiz kimi size de Allah'tan korkmayı tövsiye ederim. Ve İmam Sabuni'nin Ebu Osman es-Sabuni'nin rahimehullah'ın kitabının şerhini devam ederek Şerh Akidetus Selef Ashabul Hadis Seleflerin ve hadis ehlinin itikadının şerhi Şeyh Rabi Hafizahullah'ın şerhiyle ve geçen derste de götürdü ki, Allah'ın ad və sifətlərində bidət əhli ilə əhl-i sünnə arasında fərq var. Bidət əhlinin isbatı ilə əhl-i sünnənin isbatı arasında fərq var və bəyan etdi ki, əhl-i sünnə necə Allah-u Teala isbat edib və Peyğəmbəri isbat edib, həmçinin necə Peyğəmbərdən sonra Səhabələr, sələflər ispat edib, elə ispat edir. Bidət əhli kimi bənzətmədən, keyfiyyətini axtarmadan, inkar etmədən və təvil etmədən. Və müəllif buyurur ki, sözünün davamında ispat edəndən sonra ki, əsas qayda ad və sifətlərdə Allah-u Teala'nın buyurduğu kimi, elə isə kəmitlihi şey və huva səmiyyəl qasir, onun mislində heç bir şey yoxdur. Və o eşidən və görəndir. Bu qayda bütün ad və sifətlərdə bu qayda tətbiq olunur. Biz necə Allah Teala inkar edib ki, onun mislində, onun bənzəri yoxdur. Eləcə inkar edirik və ispat edirik ki, onun sifətləri var. Necə Allah Teala ispat edir ki, o eşidən və görəndir. Və sonra buyurur ki, Və kəmə varadəl Qur'anu bi zikri yədəyin. Həmçinin Necə ki, Quran iki əlinin, yəni Allah-u Teala'nın iki əlinin olmasını zikr edir, buyurur ki, Sad surəsi 75-ci ayədə, Limə xaləqtu biyyədəyim. İki əlimlə yaratdığım, yəni Adəmi xəlq edəndə Allah-u Teala buyurur ki, o haqda iki əlimlə yaratdığım. Və bundan qabaq müəllif danışmışdı Adəmin xəlq olunmasından və Allah-u Teala'nın iki əlinin olmasına dəlil gətirmişdi və o haqda danışmışdı və yenə bu mövzuya qayıdır və deyir ki, limə xaləqtu biyyədəy. Allah Teala'nın buyurdu ki, iki əlimlə yaratdığım və həmçinin buyurdu ki, və qavlihi bəl yədəhu məbsutətən. Həmçinin Allah Teala'nın bu kəlamı, yəni dəlildir ki, bəl yədəhu məbsutətən yunfiqu keyfə yəşə. Məidə surəsi 64-cü ayəsində buyurur ki, əksinə onun hər iki əli açıqdır. Çünki yahudilər deyirlər ki, Allah Teala'nın əlləri bağlıdır. Allah Teala onlara inkar edir, deyir ki, əksinə onun hər iki əli açıqdır, istədiyi kimi sərf edir. Və sonra deyir ki, varadət ələxtar sıhəhu ən Rasulullah s.ə.v. Həmçinin Peyğəmbər s.ə.v.dən səhih xəbərlər var. Yəni, müəllif demək istəyir ki, necə ki, ayələrdə Allah Teala onun sifətlərini, onun öz adlarını ispat edirsə, eləcə də sünnədə də, Hədislərdə də Allah Teala'nın sifətləri ilə adları ispat olunur. Buna görə deyir ki, Peyğəmbər s.ə.v.dən səhih xəbərlər gəlib ki, Allah Teala'nın əli var. Deyir ki, varadətil əxbər sıhə ən Rasulullah s.ə.v. bi zikril əliyyət. Peyğəmbər s.ə.v.dən də gələn xəbərlərdə gəlir ki, əl qeyd olunur, zikr olunur, yəni Allah Teala'nın əlinin olması. Ona görə ən birinci xəbəri özünə dəlil kimi nəyə gətirir? Deyir ki, kəxəbəri mühəccəti Musa Ədəm. Necə ki, Musanın Adəmə hüccət qaldırması xəbəri. Yəni, o hədisi zikr edir. Adəmlə Musanın bir-biri ilə mübahisə etməsi haqda olan, varid olan hədisi. Hansı ki, həmin hədistə nə deyir Musa əleyhissalam Adəmə? Deyir ki, xaləqəkəllahu biyyədi. Allah-u Teala səni əli ilə xəlq edib.
Vasitədə ləkəl mələikə və mələklərə əmr edib ki, sənə səcdə etsinlər və ya mələkləri sənə səcdə etdirib. Və sonra buyurur ki, və həmsinin və mitlə qavli, həmsinin Peyğəmbər s.ə.v-in bu hədisi, lə əcəlu salihi zurriyyəti mən xalaqduhu biyədəyi. Deyir ki, salih, əlimlə yaratdığımın salih zürriyyətini dəyişmərəm kimə? Kəmən qultu ləhu kum fəyəkun. O kəsə ki, ona dedim ki, ol, o oldu. Yəni, Adəmin zürriyyətini mələklər kimi etmərəm. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisini gətirir ki, deyir ki, xaləqəllahu al-firdausa biyədi. Allah təala Firdausi, yəni Firdaus cənnətini öz əli ilə xəlq edib. Şeyx Rəvi buyurur ki, müəllif burada demək istəyir ki, necə ki ayələrdə Allah təalanın ad və sifətlərinin isbatı gəlib, eləcə də hədislərdə də Allah təalanın ad və sifətlərinin isbatı gəlib. Ona görə də necə Allah təala isbat edib, necə Peyğəmbər sallallahu aleyhi və səlləm isbat edib, o cür nə isbat edirik? Daha cəhmilərin isbat etdiyi və ya inkar etdiyi kimi yox. Əgər cəhmilərin dediyi kimi olsaydı, onda o cür nə nazil olardı ayələr, hədislər? Amma nazil olan ayələr, hədislər göstərir ki, əhl-i sünnənin etiqadı ən doğru etiqaddır. Çünki necə isbat edirlər, necə Allah təala isbat edib, necə Peyğəmbər sallallahu aleyhi və səlləm isbat edib Allah təalaya layiq bir şəkildə. Ona görə başqa cür isbat olunmaq lazım olsaydı, vacib olsaydı, Allah Təala onu bəyan edərdi. O haqda ayə nazil edərdi, o haqda hədislər varid olardı. Çünki Allah Peyğəmbər s.ə.v gəlmişdi bəyan etmək üçün, ona nazil olanı vəhiyi təbliğ etmək üçün. وَنْزَلْنَا اِلَيْكَ الزِّكْرَ لِتُبَيْنِ لِنَّاسِ مَا نُزِّلْ اَيْلِيمِ Biz sənə zikri nazil etdik ki, onlara nazil olanı, onlara açıqlayasan. Və Peyğəmbər s.ə.v ola bilməzdi ki, ha insanlara əhkamları öyrətsin, namazı, zəkatı, orucu, həcci öyrətsin, bu cür vacib olan məsələni öyrətməsin. Bu cür vacib olan etiqadı və məsələni təfsilatı şəkildə bəyan etməsin. Ona görə də müəllif işarə edir ki, sünnədə də Allah təalanın ad və sifətlərinə dair dəlillər olduqca çoxdur. Hansı ki, müəllif onlardan birini gətirib və deyir ki, necə ki, müəllif zikr edir həmin hədisi, Musanın Adəmə hüccət qaldırmağı hədisi və İbn-i Qeyyim rahiməhullah öz kitabında zikr edir ki, sünnədə və həmçinin səhabələrdən varid olan hədislər, onları saysan, yüzə yaxın yerdə Allah təalanın əlinin olduğu isbat olunub. Yüzə yaxın yerdə Allah təalanın əlinin isbat olduğu isbat olunub və Allah təalanın hər iki əli sağdır. Necə ki, vəsf olunub Allah təala ilə. Bəl yədəhu məbsutətən, hər iki əli açıqdır. Yəni, hər iki əlinin vəsfi sağ əldir. Necə ki, İmam Tirmizi rahiməhullah vəsf edib onu və ya İmam Tirmizi öz səhihində o hədisi gətirib həmin vəsf hədisini. Hansı ki, həmin hədisdə Adəm əleyhissalam deyir ki, ixtərtu yəminə Rabbi. Rəbbimin sağını seçdim və hər iki əli sağdır və mübarəkdir. Yəni, sabit olub ki, Allah təalanın hər iki əli sağdır və mübarəkdir, yəni və bərəkətlidir. Və sonra müəllif fikir versəz, burada İmam Buxari və Müslimin rəvayət etdiyi hədisi gətirib. Musa ilə Adəmin mübahisəsi, hansı ki, Musa hüccət qaldıranda ona deyir ki, Allah təala səni əli ilə xəlq edib, mələklərə sənə səcdə etdirib. Və bu ləfz də İmam Müslimin ləfzidir. Bu ləfz İmam Müslimin ləfzidir. Və sonra deyir ki, başqa bir hədis gətirib və gələcək qabaqda da işarə edəcəyik, gətirdiyi hədis zəif hədisdir. Deyir ki, ləəcəli salihi zürriyyəti. Yəni, əlimlə xəlq etdiyimin salih zürriyyəti kimi ol dediyim kəsləri, yəni, eyni edə bilmərəm. Bu hədis zəifdir. Bu hədis zəifdir. Və sabit həmçinin Firdaus cənnətini Allah təala öz əli ilə xəlq edib. Bu hədisin də bu haqda nəsə səhih əsərin olduğu bilinmir. Amma əslində sabit olan odur ki, Allah təala Ədin cənnətini öz əli ilə xəlq edib. Necə ki, İbn-i Ömr bundan daha səhih rəvayətdə gəlib ki, İmam Dərimi rəvayət edir həmin hədisi. Gəlir ki, orada İbn-i Ömr radiyallahu anhudan Allah təala
dörd şeyi öz əli ilə yaradıb. Dörd şeyi öz əli ilə yaradıb. Ən birincisi, Adəmi. Sonra buyurur ki, sallallahu aleyhi ve sellem, ərşi, sonra qələmi, sonra ədin cənnətini. Bu dörd şeyi Allah Teala öz əli ilə yaradıb. İmam Zəhəbi də deyib ki, isnadı yaxşıdır və Şeyx Albani rahimahullah buyurub ki, Müslimin, İmam Müslimin şərtinə görədir bu hədis. Bu hədis ondan daha səhihdir. Və bidət əhlinin, Allah Teala'nın əlinin isbatı haqdakı mövqeyinə baxsaq, görərik ki, onlar iki qismə bölünür. Ən birincisi, təşbih əhli, müşəbbihə. Onlar Allah Teala'nın əlinin olmağını inkar ediblər. Onlar Allah Teala'nın əlinin olmağını məxluqatın əli kimi vəsf ediblər. Deyiblər ki, müşəbbihə, Allah Teala'nın əli məxluqatın əli kimidir. Və şək yoxdur ki, bu da küfürdür Allah Teala'ya. Bu da küfürdür. Və ikinci tayfa inkar əhlidir. Onlar da özləri iki qismə bölünürlər. Onlar özləri inkar əhli iki qismə bölünür. Birinci qism təhrif edənlər, yozanlar. Və ən məşhur yozmaları nədir? Allah Teala'nın əlini nəyə yozublar? Qüdrətə və yaxud da neymətə. Qüdrətə və yaxud da neymətə. İkinci, inkar edənlərin ikinci qismi isə təfvid əhlidir. Təfvid, yəni mənasını Allaha həvalə edənlər. Onlar da iki rəyə bölünüb. Bir rəylərində təvil edənlər də eyni mövqədədirlər. Və deyiblər ki, Allah Teala'nın, yəni birinci qismləri təfvid edənlər deyiblər ki, Allah Teala'nın əli dedikdə zahirən başa düşülən başa düşülmür, yəni qəsd olunmur. Zahirən deyilən qəsd olunmur. Zahirən əl deyildikdə nə başa düşülürsə, o başa düşülmür. İkinci qismlər deyiblər ki, bilmirik mənasını, mənasını Allah Teala'ya həval edirik. Və təhrif edənlərin, yəni Allah Teala'nın əlinin olmağını yozanların bəzi gətirdiklərinə bir neçə məsələ ilə rədd edək. Bir neçə məsələ ilə onların gətirdiyinin batil olduğunun sübutuna baxsa. Əslində, bidət əhli nə hüccət gətirirsə, nə dəlil gətirirsə, onlara, yəni bu məsələdə necə istəyirsən rədd elə, necə bacarırsan rədd elə. Çünki onların gətirdiyi elə bir dəlillərdir ki, elə bir sübutlardır ki, elə də tutarlı, elə də möhkəm dəlillər deyil. Əksinə, onların özləri gətirdiyi dəlillərlə özlərinə rədd etmək mümkündür. Ən birinci deyirlər ki, ərəb dilində gəlib ki, əl deyəndə nimət və ya qüdrət qəsd olunsun. Məsəl üçün, ərəblər deyirlər ki, filan kəsin mənim üzərimdə əlim var və ya filan kəsin əlinin altında işləyir. Filan kəsin əlinin altında işləyir. Şək yoxdur ki, bu batil mənhəcdir. Niyə görə? Çünki xüsusi və ya xas olan məsələlərdə, xas olan ləfslərdə işlədiləni ümumən bütün sözlərə aid ediblər, bütün ləfslərə aid ediblər. Və bu da kifayətdir ki, onların batilini sübut edəsən. Çünki onların dediyi ilə götürsək, onların özlərini ilzam edirik ki, onda hər bir şeydə öz dediklərini istifadə etməlidir. Məsəl üçün, Allah Teala buyurur ki, وَالسَّارِقُ وَالسَّارِقَةُ فَقْدَ عَيْدِيَهُمَا Oğru kişi və oğru qadının əlini kəsin. Onların dediyi ilə onlara deyirik ki, onda sizin dediyinizdən belə çıxır ki, oğru kişi ilə oğru qadının neymətini kəsin, qüdrətini kəsin. Bunu alimləri qoyduq qırağa. Nəinki alimlər, yəni alimlər, hətta avamlara desən, deyəcək ki, belə şey mümkün deyil. Nə deyirlər bu ayə, onlara bunu deyəndə? Deyirlər ki, yox, burada zahirən əldir. Necə? Zahirən əl gəlibsə, elə də başa düşürür. Deyir ki, eləcə də o ayədə zahirən, necə Allah Teala buyurur ki, iki əlimlə xəlq etdim, eləcə də əl başa düşürük. Həmçinin ərəb dilini dəlil gətirməyimiz özünüzə dəlildir, özünüzə rəddir. Çünki ərəb dilində istər ərəblər olsun, istər ərəb dili ilə məşğul olan alimlər olsun, istər şeirlə
məşğul olan, ədəbiyyatla məşğul olan alimlər olsun, hamısı deyir ki, ərəb dilində əgər əl sözü feylə nisbət olunursa və bə hərfi ilə nisbət olunursa, xaləqtu biyədəy, yəni bə hərfi ilə, bu həqiqi mənaya dəlalət edir. Bu, həqiqi mənaya dəlalət edir. Ona görə mümkün deyil ki, bu cür feylə nisbət olunsun və bə ilə gəlsin əl sözü həqiqi olmayan bir məna başa düşülsün. Yox, ona görə fikir versək, Allah Teala bir ayədə deyir ki, فَوَيْلُ لِلَّذ۪ينَ يَكْتُمُونَ الْكِتَابَ بِيَيْدِهِمْ Vay olsun o kəslərin halına ki, kitabı əlləri ilə yazıblar. Heç bir alim, heç bir ərəb şunas və ya şair, heç kim deməyib ki, burada onların, yəni vay olsun o kəslərə ki, nimətləri ilə kitabı yazıblar və ya qüdrətləri ilə kitabı yazıblar. Xeyr, əksinə hamısı başa düşüb ki, burada əl həqiqi mənadır. Eləcə də Allah Taalanın bu ayəsində də mə xaləqtu biyədəy əlimlə xəlq etdiyim bə ilə gəlib feylə idafə olunaraq, feylə bağlanaraq, nisbət olunaraq ona görə də həqiqi mənasıdır. Həmçinin onların deməyi ilə yaxşı bəl yədəhu məbsutətən onun hər iki əli açıqdır Allah Taala buyurur. Siz, onların dediyi ilə hər iki neyməti açıqdır. Məgər Allah Taalanın iki neyməti var. Allah Taalanın nemətləri çoxdur. Və in təuddu ni'mətəllahi lə tuhsu. Əgər Allah Taalanın nemətlərini saysaz, sayıb qurtara bilməzsiniz. Həmçinin qüdrətlə götürsək, məgər Allah Taalanın iki qüdrəti var. Əksinə Allah Taala vəsf edəndə öz qüdrətini göstərir ki, qüdrəti birdir və hər şeyi şamil edir, əhatə edir. Həmçinin dəlillərdən olara rədd. Allah Taala Adəmi öz əli ilə xəlq etməsini, onu neməti ilə xəlq etməsinə yozsaq və ya qüdrəti ilə xəlq etməsinə yozsaq, nemət özü də məxluqdur. Necə başa düşür? Allah Taala Adəmi öz neməti ilə xəlq edir. Və Allah Taalanı Adəm xəlq etməyində və zikr etməyində əsas səbəb nədir? Adəmin şeytan üzərindəki nəyi? Üstünlüyüdür. Əgər Allah Taala qüdrəti ilə Adəmi xəlq edibsə, onda şeytan da öz qüdrəti ilə xəlq edib. Adəmin şeytan üzərindəki nə üstünlüyü oldu? Heç bir üstünlüyü olmadı. Şeytan onda deyərdi ki, məni də öz qüdrətindən xəlq etmişsən, onu da öz qüdrətindən xəlq etmişsən. Amma Allah Taala Adəmi öz əli ilə yaratdığı üçün ondan üstünlüyünü göstərir Allah Taala. Şeytandan Adəmin üstün olmağını göstərir. Ona görə İbn Qeyyim rahimehullah İbn Qeyyim rahimehullah gətirir ki, cəhmilər bu ayəni bu cür yozmaqla Adəmə qarşı asili ediblər. Adəmə qarşı asili ediblər. Nə üçün? Çünki Allah Taalanın ona verdiyi üstünlüyü ondan alırlar. Ondan götürürlər. Həmçinin İbn Ömər radiyallahu anhunun hədisinə baxsaq, deyir ki, Allah Taala dörd şeyi özəli ilə yaradıb. Adəmi, sonra hər şeyi, qələmi, bir də ədin cənnətini. Əgər hər şeyi öz qüdrəti ilə yaratmışdıqsa, bu dörd dənə zikr olunan məxluqun bu cür zikr olmasının nə faydası var? Nə üstünlüyü var idi? Hamısı qüdrətlə xəlq olunmuşdursa, onda yenidən zikr olunmağı ki, bu dörd şey xaslaşdırılıb, Allah Taala öz əli ilə yaradıb, öz qüdrəti ilə yaradıb, onların dediyi ilə desək. Nə üstünlüyü olur? Heç bir üstünlüyü. Bu göstərir ki, onların gətirdikləri nədir? Batildir. Həmçinin onlar demək ki, deyirlər ki, ərəb dilində gəlib ki, filan kəs filan kəsin əlinin altında işləyir və ya filan kəsin mənim üzərimdə əlim var. Onlar nə ediblər? Bir oxşatmadan qaçıb, başqa bir oxşatmağa düşüblər. Bir oxşatmaqdan qaçıb, oxşatmamaq üçün, bənzətməmək üçün qaçıb başqa bir oxşatmağa düşüblər. Deyirlər ki, nə deyirlər? Deyirlər ki, o sifət ki, məxluqda var, onu xaliqə nisbət etmək oxşarlıqdır. Demək ki, Allah Taalanın əli var, o deməkdir ki, məxluqa oxşadırsan. Çünki məxluqun əli var. Əksinə, bununla onlar özlərini ilzam ediblər nəyə? Siz necə oxşarlıqdan qaçmışsınızsa, necə dəlil gətirirsinizsə, o dəlil sizin özünüzədir. Çünki qüdrət məxluqda da var.
Deməyiz ki, Allah Tanrı əli qüdrəti ilə xəlq edib, sübut olunur ki, və görsənən odur ki, məxluqun da qüdrəti var. Məxluqun da gücü var. Və həmçinin başqa sifətlərdə də eyni ilə eynidir. Məsəl üçün, istəva sifətini, Allah Tanrının ərşə yüksəlmək sifətini nəyə yazıblar? İstilə deyirlər, hökmə altına alın. Eyni ilə sizi eyni gətirdiyiniz dəlillə ilzam edirik ki, sizin gətirdiyiniz məxluqda da var. Ona görə siz bir bənzərlikdən qaçıb, oxşatmaqdan qaçıb, başqa bidətə, başqa oxşatmağa girirsiniz. Özünüz dəlil kimi gətirirsiniz ki, istəvəl bişru ələl iraqi, bişir iraqa, iraqı hökm altına aldı. İstəvə sözünü məxluqa da nisbət etmişsiniz. Əgər məxluqa nisbət edirsinizsə, deməli, xaliqə istilə deməklə xaliqi yenə məxluqa oxşadırsınız. Yenə məxluqa oxşadırsınız. Və sonra Şeyx Rabi Həfizullah yenə vurğulayır ki, ikinci hədis hansı ki, müəllif gətirir onu və deyir ki, necə ki, Musa Peyğəmbər Adəmə hüccət qaldırdıqdan sonra, həmin hədisi zikr edəndən sonra deyir ki, müəllif gətirir ki, Lə əcəlu salihi zürriyyəti mən xaləqtəhu biyədəy. Əlimlə yaratdığımın salih zürriyyətini ol dediyim kəslə, ol dediyim və olan kəslə eyni etmərəm. Ol dediyim kəslə eyni etmərəm. Bu hədisi İmam Bəy Haqqı, daha doğrusu bu hədisi Şeyx buyurur ki, və huvu hədithun ləm yəthbud. Bu, sabit olmayan bir hədisdir. Yəni, hədis səhih deyil. Baxmayaraq ki, müəllif gəlib və buyurur ki, bu hədisi gətirirlər nə üçün? Mələklərlə Adəm arasında olan üstünlüyü göstərmək üçün. Ona görə Şeyx Albani bu hədisi zəifləşdirib. Deyib ki, bu hədis zəifdir. Necə ki, Əqidət-i Təhaviyyənin şərhində, təxrizində Şeyx vurğulayır ki, bu hədis zəifdir. Və həmçinin Firdovs cənnətini əlimlə yaratdığım, vurur ki, Şeyx Rahimoğlu, bu hədisi də İmam Beyhəqqi rəvayət edib və bu hədisi Beyhəqqi özü gətirməklə onda olan illəni vurğulayıb, yəni zəifliyi vurğulayıb. Lakin başqa bir hədisdə Peyğəmbər s.ə.v. necə ki, İmam Muslim rəvayət edir, o hədisdə gəlir ki, Musa Rəbbindən cənnət əhlinin ən aşağı dərəcədə olan insanını göstərməsini istəyir Allah Taala'dan. Deyir ki, Allah Taala'ya ki, istəyir ki, Allah Taala ona göndərsin, göstərsin ki, cənnətdə ən aşağı dərəcədə olan kim olacaq? Və Allah Taala buyurur ki, "Huwa raculun yaji'u ba'da ma udkhila ahli cənnətil cənnə." O bir kişidir, cənnət əhli cənnətə daxil olandan sonra gətiriləcək və ona deyiləcək ki, gir cənnətə. Və deyəcək ki, "Ey Rəbbim, artıq cənnət əhli cənnətə girib. İnsanlar öz mənzillərindədir. Götürdüklərini götürüblər. Və sonra Allah Taala deyəcək ki, "Ətavdan yakuna laka mithlu mulki malikin minəl mulukud dunya." İstəməzsən ki, sənin üçün dünya hökmdarlarından bir hökmdarın mülkü qədər mülk olsun. Deyəcək ki, "Raditu Rabbi." Razıyam Rəbbim. Deyəcək ki, "Razıyam Rəbbim." Sonra Allah Taala deyəcək ki, "Laka dalik." Sənin üçün o var. Sonra buyuracaq, "Va mithluhu." Və onun mislində. Sonra buyuracaq, "Va mithlahu." Və onun mislində. Sonra yenə deyəcək ki, "Va mithlahu." Və onun mislində. Sonra yenə deyəcək, "Va mithlahu." Dördüncü dəfə və beşinci dəfə deyəndə deyəcək ki, "Raditu Rabbi." Razıyam Rəbbim. Və Allah Taala deyəcək ki, sənə o və onun on mislində və nəfsinin istədiyindən və gözün ləzzət aldığından var. Və deyəcək ki, "Razı oldum Rəbbim." Və sonra soruşacaq Musa Peyğəmbər, deyəcək ki, ən yüksək dərəcədə olan kimlərdir və ya kimlər olacaq? Allah Taala deyəcək ki, "Ulaykəllezina aradtu gharastu karamatuhum bi yadi." O kəslərdir ki, o kəslər üçün, yəni istədim və əlimlə əkdim. Və əlimlə əkdim, yəni ədin cənnətini. Və xatamtu alayhi və onun üzərinə möhrünü vurdum. Yəni əlimlə onların kəramətini əkdim, yəni onlar üçün onları seçdim. Onlar üçün o dərəcəni seçdim və möhürlədim. Yəni, onların ən yüksək dərəcəli olanların yeri budur. Yəni, Allah Taalanın əli ilə əkdiyi ədin cənnəti. Və Şeyx buyurur ki, İmam Bey Həqqi baxmayaraq, bundan qabaqki hədisi zəifləşdirib,
Lakin İmam Müslimdə gələn bu hədis dəlildir ki, Allah Taala Ədin cənnətini öz əli ilə əkib. Ona görə Şeyx Rabi buyurur ki sözündə, bütün peyğəmbərlərin, həmçinin, necə ki Musanın, Adəmin, həmçinin bütün peyğəmbərlərin etiqadı bu idi. Ki Allah Taalanın sifətlərini ona layiq bir şəkildə ispat edirdilər. Hətta Yəhudi və Nəsranilər öz kitablarını baxmayaraq təhrif ediblər, lakin Allah Taalanın ad və sifətlərini öz kitablarında təhrif etməyiblər. Baxmayaraq cəhmilər, onlardan fərqli olaraq Allah Taalanın ad və sifətlərini necə təhrif edib, necə inkar ediblər. Hətta buyurur ki, hətta Məkkə müşrikləri onlardan fərqli olaraq Allah Taalanın sadəcə bir adını inkar etmişdilər. Hansı adını? Rəhman adını. Ona görə Allah Taala deyir ki, "Vəidə qiləhum usudu lirəhman." Onlara deyildikdə, "Rəhmana səcdə edin." Qali və mən rəhman. Kimdir Rəhman? Və ya nədir Rəhman? Ənəsudu limə təmuruna və zədəhum nufura. Sən bizə əmr edirsən, yəni sənin əmr etdiyinə səcdə edək. Bu onların inkarını daha da artırdı və ya onların qaçmağını daha da artırdı. Şeyx buyurur ki, Rabbi rahimahullah, həfizahullah, müşriklər də hətta belə bircə rəhman sifətini inkar etmişdilər. Qalan bütün sifətləri inkar etməmişdilər. Ona görə Hudeybiyyə sülhündə Peyğəmbər s.ə.v yazanda ki, Bismillahirrahmanirrahim, nə dedilər? Uqtub bismikallahummə. Yaz Allahın adı ilə. Rəhman rahim adının yazılmasını istəmədilər. Ona görə İbn Həcər, daha doğrusu Hafiz İbn Kəsir rahiməhullah gətirir ki, baxmayaraq ki, onlar onu inkar etdilər, o demək deyil ki, onlar Rəhmanı tanımırdılar, yox. Əksinə, Rəhmanı tanıyırdılar. Çünki Allah Taala başqa bir ayədə buyurur ki, Qulidullaha vudurrahman. Deyə Allahı çağırırsınız və ya Rəhmanı çağırırsınız. Hansını çağırırsınızsa, onlar hamısı Allah Taalanın gözəl adlarıdır. Bu göstərir ki, onlar bilirdilər Rəhman nə deməkdir. Sadəcə inadkarlıqlarından, təkəbbürlük etdiklərindən Peyğəmbər s.ə.v Bismillahirrahmanirrahim yazanda onu qəbul eləmədilər, inkar etdikləri üçün, inad etdikləri üçün onu inkar etdilər. Bir dənə o sifəti, o adı inkar ediblər, baxmayaraq cəhmilər Allah Taalanın nə qədər ad və sifətlərini inkar ediblər. Nə qədər ad və sifətlərini yozublar. Və sonra müəllif buyurur ki, وَقَوْلُهُمْ فِي الصِّفَةِ Onların sifətlər haqqda sözləri. Onu da saxlayırıq gələn dərsimizə. Allah Taala bizə eşidib faydalardan etsin. أَقُولُ مَا تَسْمَعُونَ وَأَسْتَغْفِرُ اللَّهَ لِي وَلَكُمْ وَلِسَعَرْ مُسْلِمِنْ كُلِّ دَهَمْ فَاسْتَغْفِرُوا إِنَّهُ